Salam əziz tələbələr. Bu gün mən sizə mətn məntiq təhlilini izah eləyəcəm. Deməli, biz e, suallarımıza Ed Comptonun məntiq kitabından baxacağıq. Mövzumuz mətn məntiq təhlili orta səviyyə 18-ci sual, yəni səhifə 228-də 18-ci suala baxacağıq. Əvvəlcə ümumi sualla tanış olaq. Sualda nə deyilir bizə? Deyilir ki, hər birinin 5 cavab variantı olan 10 sualdan hamısına cavablandıran tələbənin işarələdiyi variantlar barədə aşağıdakılar məlumdur. Deməli 10 dənə sualımız var və hər sualın 5 cavab variantı var. Əvvəlcə bunu qeyd edək. Belə bir, bir özümüz üçün yazaq 1 2 3 4 5 6 7 8 9 10. Bu 10 dənə sualdır. Mütləq şəkildədir ki belə sualların hamısına, yəni mətnli məntiqi təhlilə qrafiklərlən edəyəsiz. Qrafiklərlən, diaqramlarla, cədvəllərlən belə daha rahat, daha tez cavab tapmış olarsınız. Burada lazım olanda kəşmə nöqtələrinə tapmaq üçün variantlarda yaza bilərdik A, B, C, D, amma bu misalda, bu nümunədə ehtiyac yoxdur. İndi digər bizə verilən şərtlərə oxuyaq, görək nəyi qeyd edə bilərik. Harda siz iki sualda eyni variantı işarələməyib. Yəni A yanında A gələ bilməz. İki eyni hərf yan-yana gəlməyəcək. Burdan bunu nəticə olaraq çıxardırıq. Tələbənin cavablarından 3A qeyd edilir. 3 dənə A-mız var üçü b-yə, 3 dənə b-miz var. 2-si c, 2 dənə c-miz var. Biri də biri d, bir dənə d-miz var, bir dənə isə e-miz var. Tamam. Daha sonra davam eləyirik. Deyirik ki, A bəndinin şərti sualların hamısının nömrələri cütdür və onlardan biri A 6-dır. Deməli bura A yazacağıq. 6-ya A yazdıq. Və digə cüt nömrələrdə A ola bilər. Yəni 2, 4, 8 və 10. Amma 3 dənə A olduğuna görə təyin eləyəcək hansıdır. 3 və 8 nömrəli suallarda B bəndini işarələyib. Deməli 3-ə və 8-ə B yazacağıq. 3-ə və 8-ə B yazdıq. 1-ci sualda C, axırıncı sualda D bəndini işarələyib. 1-ci sualda C, axırıncı sualda isə, yəni 10-cu sualda da D bəndini nişanlayıb. Tamam, bir də nə demiz var idi? Bu getdi. <coughs> Mən dedim ki, şərtləri oxuyarkən Cüt nömrələrdə A-nın nişanlayıb. Baxıram ki, 2 və 4-dən başqa cüt nömrə qalmayıb boş. Deməli, 2-yə və 4-ə A yazacam. Daha sonra yerdə qalır 5, 7 və 9. A bitti. 3 dənə A var idi, 3-ü onu qeyd eləmişəm. B-nin x-in yazmışam, 1 B qalıb. C-nin də 1-in yazmışam, 1-i qalıb. Deməli, mən bura B yaza bilərəm, bura B yaza bilərəm, bura B yaza bilərəm. Ard-arda arda, eyni hərflər gəlməyəcəyi üçün bura b yazsam 2 dənə b ardıcı olacaq. Bura b yazsam yenə də 2 dənə hərf ardıcı olacağı üçün b-ni gətirib 5-ə yazıram. Bura qalır 7-yə c və y, 9-a da qalır c və y. Hansının c, hansının y olduğu bizə tam məlum deyil. Deməli bizdə 7 və 9-dan başqa hamısının nömrələri məlumdur. 7 ilə 9 isə c və y arasına qalırıq. Bizdən soruşur, aşağıdakılardan hansıları mütləq doğrudur? Bu şərtlərə əsasən gəlin mətnini oxuyaq. Deməli, 7-ci sualda C bəndini işarələyib baxaq. 7-də C də C'də ola bilər, D də ola bilər. Deməli, bir doğru deyil. 2-ci şərtə baxaq. 2-ci sualda A bəndini işarələyib baxıram ki, 2A-ya düzdür. Deməli, 2 doğrudur. Sonra 3-cü şərtə baxıram. 5-ci sualda C bəndini işarələyib baxıram, 5-ə 5-də B-dir, C deyil. Ona görə 3 səhvdir. 9-cu sualda E bəndini işarələyib 9-a baxıram, E də ola bilər, C də ola bilər. Bu doğru deyil. 9-u göstərəsə 9-da baxın C də olar, E də olar. Tam doğru deyil. 5-ci şərtə baxıram. C bəndinin şərti sıralanan hamısının nömrələri təkdir. Baxıram ki, C 1-də bir var. Ya 7-də olar, ya 9-da olar. Hamısı təkdir də, hansında olsa tək olacaq. Deməli bu nəymiş? Doğru şərtdir. 5 doğrudur. 6-ncını oxuyuram. 5-ci sualda ya B ya da E bəndini işarələyib. Baxıram, 5-də ya E ya da B deyirsə, B-nin nişanlandığına görə 6 da düz olar. Deməli, burada 2 5 6 doğrudur. Variantların içərisinə baxıram, 2 5 6 olan yoxdur, amma 2 5 var, ona görə olacaq B bəndi. 18-ci sualın cavabı B bəndidir. Keçək 19-cu suala. Deyir ki, müəllim A, B, C, D, E, F, G və H adlı tələbələrin həftənin cümə günü saat 10, 12 və 14:00-da dərs keçir. Hər qrupda 2 və ya 3 tələbə var qrupu maksimalisən bilir ki, 2 və ya da 3 tələbə və bundan az və bundan çox ola bilməz. Deməli, mən əvvəlcə özümə yenə də qrafik çəkirəm. 3 saatlıq qrupdan ibarət olan 10:00 qrupu, 12:00 qrupu və 14:00 qrupu. Və şərtlər əsasında bu qrupu yığacağam. F və H eyni qrupdadılar. F-nə H-i yazıram yan-yana, bir yerə qoyacağam, amma bilmirəm hansı qrupa qoymalıyam. A və Y müxtəlif qruplardadılar. A-nın qarşısına X qoyuram, Y-yə qarşı, yəni ayrı-ayrı yerdə olacaqlar, bir yerdə olmayacaqlar. D ya 12 ya da 14 qrupundadır. 12 və 14 tam məlum deyil hələ. G-nin dərsi D-dən sonra başlayır, aha. G-nin dərsi D-dən sonra başlayırsa, D də ya 12 ya 14-də olacaqsa, 14-də olsa, 14-dən sonra qrup yoxdur, axı G-yə dərs verək. G-nin dərsi D-dən sonra olmalıdır. Deməli mən D-ni bura yazmalıyam ki, G də burada olsun, D-dən sonra dərs keçə bilsin. B iki nəfərlik qrupdadır və onunla bir qrupda olan C deyil. Deməli B iki nəfərlik qrupdadır, bir yerdə onun C deyil. Yaxşı. Aşağıdakı şərt oxu. Əgər B-nin dərsi 14:00-da başlayarsa, neçə nəfərin dərsi saat tapmaq mümkün deyil, mümkün deyil, axtaracağıq. Və B-nin dərsi nədir? 14:00-da. Gətirib B-ni yazıram 14-ə. G yenə bir yerdə oldu. C burada olmayacaq və iki nəfərlik qrupudur. Deməli bu qrup artıq doldu, tamdır. Bura heç kim əlavə eləyəcək qaldı 10 və 12 qrupları. F və H bir yerdədir. Mən FH-ı 10-a da yaza bilərəm. 12-yə də yaza bilərəm. FH-ı 12-yə gətirsəm, artıq D ilə bir yerdə 3 nəfər olacaq bu qrupda. Və mən məcbur A və Y-ni 10-a yazmalıyam. Başqa yer yoxdur axı. 14 qrupunda 2 nəfər var, artığına icazə yoxdur. Şərtdə bizə deyib ki, B olan 2 nəfərlik qrupdur. E, 14-nı 12-nə gətirsəm, Artıq 3 nəfər olacaq, 3 nəfərdən artıq qrupda yeri yoxdur. A və Y bir yerdə olsa ziddiyyət yaradır. Deməli mən FH-ı bura yox, 1200 qrupma gətirməyim. FH-ı 1200 qrupuna gətirdim. A və Y-ni istənilən bir yerə yaza bilərəm. Ya bura yazaram, ya da 1200-a yazaram. Bunlar öz aralarında yer dəyişmə edə bilərlər, yerini dəyişdirə bilərlər. Fərq yoxdur, əsas müxtəlif qruplarda olsun. C isə harda olacaq? C mütləq 1200 qrupunda olacaq. Niyə? Çünki 10 qrupunda kim yasaq, stiranı yasaq, heç istəyir yeni yasaq, 3 nəfər artıq olacaq. 12-nin 10-lu qrupunda isə 2 nəfər var, yəni 3-cü nəfərə yer var. C-ni bura yazacağıq. Yəni. İndi neçə nəfərin saatını təyin eləmək mümkün deyil? F, H, C, D, G, B-nin saatları məlumdur bizə. A-nın yeri saatı məlum deyil. Yəni onda da ola bilər, A 12-də də ola bilər. Bu səbəbdən artıq sual nə idi? Neçə nəfərin saatını tapmaq mümkün deyil? 2 nəfəri saadını tapmama mümkün deyə bu da B bəndidir. Bu da bizim doğru cavabımız. Keçək 20-ci suala. Deməli, A, B, C, D, E, F, G, H adlı şəxslər detektiv, komediya, dram on macəra janrlarını xoşluyorlar. Filmlərə baxmağı xoşluyorlar. Hər janrı xoşlayan 2 nəfər var, tamam? Hər janrı xoşlayan 2 nəfər var yalnız. A və F eyni janrı xoşluyorlar. Deməli A ilə F yan-yana adlar. Bir yerdə çəkilir bu olaraq. B və D fərqli janrları xoşluyorlar. Yəni B ilə D eyni xanada olmayacaq. Qabağına X qoyuruq ki, bilək ki, ziddiyyətdir. C və G eyni janrı xoşluyorlar. G ilə də C bir yerdədirlər. H dram janrını xoşlayır. H-a yazılıq da drama. Deməli artıq dramdakı bir nəfər məlumdur, digər nəfər məlum deyil. Bu halda Y-nin xoşladığı janr aşağıdakılardan hansı, həvəftə hansılar olması mümkün deyil? Deməli tapırıq nə? Biz tapacağıq Y harda ol olmayacaq xoşladığı mümkün olmayan istəyir bizə. Biz tapacağıq ki Y harda olmayacaq. Deməli mən istəsəm A-nı, A-yı burada qoya bilərəm burada qoya bilərəm və yaxud da burada qoya bilərəm. Yəni bu 3 yerdə artıq 2 nəfəri yer məlumdur. Hər hansı bir yerə yazaram, problem yoxdur. Digər bir xana deyək ki, bura və bura yazdım, AF-i bura yazdım, GC-ni bura yazdım. KM-də boş qaldı. Məsəl üçün fərqi yoxdur, hansını istəsə bir xana boş saxlaya bilərsiniz. Bu bir xanaya mən B-ni yazsam, D-ni mütləq bura yazmalıyəm. Və yaxud da D-ni bura yazsam, B-ni mütləq bura yazmalıyəm. Çünki Bizə deyib ki, B ilə D eyni yerdə ola bilməz. Bizim də bir dənə boş yerimiz qalıb. Bura hər hansı birini yazsam, digər onun qarşılığı olan B və yaxud da D-dən birini bura yazmalıyam. Yəni dramda ya B olacaq, ya D olacaq. Amma məlum deyil hansı olacaq. Öz aralarında dəyişə bilərlər. Amma bizə məlum olan nədir? Y burada olmayacaq. Yəni dramda Y-yə yer yoxdur. Ya B olar, ya D olar. H mütləqdir. 2 nəfərin də yer olduğuna görə ya b olacaq ya d olacaq. Deməli y harda ola bilməz? Baxaq. Deməli, d ram c variantı. D ramda y ola bilməz. Bir daha bunu göstərəm, baxarsın. Keçək çətin səviyyəyə, ikinci sualımıza. Bayaq bu sualları mən izah etmişdim, sadəcə video bildiyiniz üzərində problem yaşandı, silindi. Buna görə üzərində bəziləri işarələnib. Baxaq suala. Deyil aşağıdakı cədvəldə, yəni bu sualda artıq cədvələ çəkməyimizə ehtiyac yoxdur, çünki cədvəl bizə verilib. Deyil aşağıdakı cədvəldə ABCD kurslarında Azərbaycan dili, ədəbiyyat, riyaziyyat, tarix və ingilis dili fənnlərinin tədris olunduğu ıı, göstərilib. E, Pluslar Hansı kursda hansı fənnin olmasıdır? Minuslarda olmamasıdır. Verilmiş 5 fənnin hər biri üzrə hazırlaşan abituriyent balı da aşağıdakı fikirlərdən hansı mütləq doğrudur? Mütləq doğruğu axtarırıq. Yəni olub-olmama ehtimalı ola bilər, mütləq doğrudur, axtarırıq ki, hansı olacaq. Demə bir tələbədi 5 fənnin hamısından hazırlaşmalıdır. A bəndini oxuyuruq. Yalnız D kursunda hazırlaşır. Baxıram, mümkün deyil, çünki D kursunda yalnız 3 fən tədris olunur. İkisində minusdur. Bizə də deyir ki, 5 fənnə oxusun. ABD kurslarını hazırlaş. Olar A, deməli, B ədəbiyyatla riyaziyyat yoxdur A-da. Baxıram B-də ədəbiyyat plusdur. D-də də riyaziyyat plusdur. Artıq bu üç kursda hazırlaşıb bütöv şəkildə ola bilər. Bu ola bilər. Amma bizə deyir ki, ABD kurslarını hazırlaş. Bu mütləq deyil. Biz bunu təyin eləyə bilmirik. 100% əmin ola bilmirik ki, bu orada hazırlaşır. Digər şərtləri oxuyaq, tam əmin olacağıq. Ən azı bir fən üzrə D kursunda hazırlaşır. Bu ola da bilər, olmay da bilər. Bu mütləq deyil. Ən azı 3 müxtəlif kursda hazırlaşır. E variantında ən azı 2 müxtəlif kursda hazırlaşır. Birinci E variantını tapaq, orada biləcəyik ki, D variantı səhvdir. Ən azı 2 müxtəlif kursda hazırlaşırsa, baxıram, A kursunda Azərbaycan dili, tarix, ingilis dili var. Əksisi yola nədir? Ədəbiyyatla riyaziyyat. Ədəbiyyatla riyaziyyatın olduğu kurs tapıram bir kursunda, ədəbiyyatda plus var, riyaziyyatda kursu var. Yəni A və D kursuna getsə, artıq 5 fənnin hamısından hazırlığa getmiş olacaq. Ən azı 2 kursa getsə bu tələbə 5 fənnin hazırlaşmış olacaq. Ona görə bizim cavabımız E-dir. D variantı da doğrudur, onlar da, amma ən azı sözünə görə səhvdir. Bizə isə ən azı 2 müxtəlif kursda hazırlaşır? Bəli, A və D kursunda hazırlaşa bilər. Davam edək 3-cü suala baxaq. aldı adlar çox qarışıqlıq yaradacaq burada. Elə adlardır ki, həm qadın, həm kişi adı ola bilər və problem də buradan yaranır. Deməli, bizim bir ülfətimiz var. Bu ülfətin tərilan, arzu, turan, almaz, izzət, dəniz və sultan, ülfətin anası, atası, əmsi, arvadı, bacısı, qardaşı və qızıdırlar. Deməli, əvvəlcə bulara xan ayırırıq. Belə bir cədvəl çəkdim. Adlarını yazdım: ana, atası, əmisi, qarvadı, bacısı, qardaşı, qızı və cinsiyyətlərini yazdım qarşılarına. Oxuyaq, məsələnin şərtlərini oxuyaq. Deyir ki, Tərlan və Almaz müxtəlif cinsləri nümayəndələrdirlər. Tamam, buna qayıdıb baxarıq. Turan və Dəniz eyni cinsin nümayəndələridirlər. Turanla Dənizi yazaq ki, hələ bir yerə lazım olsa istifadə eləyərik. Almaz yaşda Sultandan böyükdür. Almaz böyükdür Sultandan. Ülfətin arvadıdır öz həm yaşılıdır, yaxşı. Arzu Ülfətin atası deyil. Arzu Ülfətin atası deyil, yaxşı. Sultan ilə Arzu qardaşdırlar. Sultanla Arzu qardaşdılarsa, burada qardaş ola biləcək kim var? Ata ilə Əmi var. Düzdürmü? Çünki 3 dənə kişi cinsiyyəti var. Qardaşdılar, kişi cinsisinə aiddir. Qardaşla burdakı qardaşla heç kim qardaş ola bilməyəcəyinə görə Ülfətlə qardaşdılar bu. Ülfətin qardaşıdır. Ata ilə Əmi qardaşdılar ki, təyin eləyə indi bunu. Deməli, Sultan ilə Arzu qardaşlar ya Sultanın atası ya e, belə deyək Ülfətnin atası Sultandır ya da Arzudur. Yuxarıda bizə demişdik ki, Arzu Ülfətnin atası deyil. Arzu Ülfədin atasıdsa, deməli Arzu Ülfətə nəyidir? Əmsidir. Arzu Ülfət nəmisitsə, e, Ülfətin atası kimdir? Sultandır. Bunlar artıq bizə məlumdur. Digər kişi cinsi Təran və Almaz müxtəlif cinslərin nümayəndələrisə bunlardan biri artıq ülfətin qardaşı olacaq. Amma hansıdır bilmirəm hələ ki. Deməli, bu ikisini təyin elədik. Baxaq indi şərtdə. Təliman və almaz müxtəlif cinslərin nümayəndələridir. Bunlardan biz bilmədik ki, hansı qardaşıdır, amma biri qardaşıdır, ola bilər, olmaya bilər. Turan və Dəniz eyni cins nümayəndələridir. Tamam. Artıq bunlar qadındır. Yəni təyin elədik ki, Turanla Dəniz Mütləq qadındlar, çünki yuxarıda bir cins, kişi cinsinə ayırdıq. 2 dənə kişini təyin etdiyimizə görə biri qalır. Bunlardan biri tərla alınmazdı. Turan və Dəniz qadındlar. Turan qadındır, Dəniz qadındır. Sonra Alman yaşda Sultandan böyük idi. Sultan ata idi. Alman Sultandan böyükdür. Yəni uşağın atasından böyük burada kim ola bilər? Sultandan Almaz yaşda sultandan böyükdür. Ola bilər, anası ola bilər. Yazaq bura Almaz. Yəni başqa heç kimə düz gəlmir, düzdürmü? Almaz. Sonra davam eləyək. Aha, digərlərini artıq təyin eləyə bilmərik. Arvadı kimdir? Arvadı ilə həm yaşdır, bu bizə heçnə vermir. Eyni cinsli nümayəndələrlər. Bəli, burdan Arvadı, Turan, Dəniz. Burdan tapa bilmirik ki, Turan da Dənizdir və digər bir izzətli bunlardan hansı, hansıdır. İndi gəlin suallar oxuya. Tərlan Ülfətin qardaşıdır. Aha, bəli, Tərlan Ülfətin qardaşıdır. Niyə? Çünki biz Almaz dediksə anasıdırsa, Bağda şərtdə demişdi tərлән və almaz müxtəlif cinslərin nümayəndəsidir. Deməli almaz qadınsa tərлән nə olacaq? Kişi olacaq və qardaş olacaq. Tərлән artıq burdadır. Aha bu bizə məlumdur. Arzu ülfətin əmsidir. B bəndidir. Bu da doğrudur. Arzu ülfətin əmsidir. Almaz ülfətin anasıdır. Aha bu da doğrudur. İzə kişi cinsinin nümayəndəsidir. Bu yalandır. Doğru deyil. Bizdən soruşur ki, doğru olub-olmadığı məlum deyil. Dəyin doğru olmadığı bizə məlumdur. Səhvdir. Qadın cinsinə qalır. Çünki 3 dənə kişinin içində təyin eləmişəm. Turan Ülfətin qızıdır. Aha, bunun doğru olub olmadığını təyin eləyə bilmədim. Çünki burada üç qadın, arvadı, bacı və qızla hansının hansı olduğuna təyin eləyə bilmədim. Buna görə bizim doğru cavabımız E olacaq. Yəni bizdə sual çünki soruşulurdu ki, hansını təyin etmək mümkün deyil. D bəndini sizi çaşdıra bilər. D bəndi səhvdir. Təyin eləyə bilirik də səhv olduğunu təyin eləyirik. Amma E bəndinin səhv və yaxud da doğru olduğunu təyin eləyə bilmirik. Ona görə sualın doğru cavabı E bəndidir. Baxaq 4-cü sualımıza. Bir ki məktəbin 5 şagirdidir. Rüstəm, Elxan, Fəridə, Arzu və Günel tarix olimpiadasına qatılırlar. Olimpiadan şərtlərinə görə hər kəs Azərbaycanın bir tarixi şəxsiyyəti haqqında esse yazmalıdır. Əvvəlcə tələbələrin adını yazaq: Üstəm Elxan, Fəridə, Arzu, Günel. Görək nə lazım olacaq. 5 şagirdin ikisi, deməli deyir ki, bir tarixi şəxsiyyət haqqında esse yazmalıdır. Yuxarıda adları qeyd olunan 5 şagirddən ikisi Heydər Əliyev, ikisi Məhəmməd Əmin Rəzayev adıdır. Biri isə Hacı Zeynalabdin Tağıyev haqqında esse yazır. Yəni 3 dənə fərqli e, mövzuda esse yazılıb. Sonda Tələbələrdən yalnız üçü mükafat qazanır və müxtəlif yerləri tuturlar. Bizə məlum olan şərtləri oxuyaq indi. Eyni mövzuda yazı yazmış Elxan və Günel, hər ikisi mükafat qazanmış, lakin Elxanın yazısı Günelinin yazısından daha yüksək yerə layiq görülmüşdür. Eyni mövzuda yazı yazmış. Yəni Elxandan bizə nə məlumdur? Elxanla Günel eyni mövzuda yazı yazması. Bunları birləşdirdik. Eyni mövzuda yazı yazıblar. Eyni mövzuda yazı yazmış Rüstəm və Arzu'nun yalnız biri mükafat qazanmışdır. Deməli, Rüstəm ilə Arzu da eyni mövzuda mükafat qazanıblar. Ya eyni mövzuda yazı yazmışdılar. Deməli, burada tək qalan kimdir? Bir dənə Fəridədir. Fəridə deməli kim haqqında məqalə yazı yazıb? Bir dənə Həzeynatın Tağiyev haqqında məlumat yazdığına görə Deməli Fəridə bunun haqqında məlumat esse yazıb. Bizdən soruşulur. Mhm, aşağıdakılardan hansı mütləq doğrudur? Suallara baxaq görək bu yazdığımız bizə kifayət eləyəcək. Aşağıdakılardan hansı mütləq doğrudur? Elxan Heydər Əliyev haqqında yazı yazıb, məlum deyil. Çünki bilmirik. Günel Məhəmməd Əmin Rəsulzadə haqqında məlumat yazıb, bu da bizə məlum deyil. Güstam Haczenadın Tağiyev haqqında yazı yazıb məlum deyil. Deyəm də Günel Heydər Əliyev haqqında yazı yazıb məlum deyil. Fəridə Haczenadın Hağiyev Tağlı haqqında məlumat yazıb, bəli. Bu tamamilə doğrudur çünki biz tapmışdıq ki, bir dənə. Yəni digərləri hamsa eyni mövzuda yazmışdılar. Yer tutmaqların burada heç bir əhəmiyyəti yox idi. Yazdıqları yazını təyin eləmək idi. Fəridə bir dənə Haczenadın Tağiyev haqqında yazı yazmışdı. Bu da olacaq. 4-cü sualının cavabı olacaq 7D olacaq. Davam eləyək. 5-ci suala baxaq. 1-ci sinifin şagidləri ilə bağlı aşağıdakılar məlumdur. Şagidlərin bir qismi əlaçıdır. Tamam. Şagidlər var. Bir qismi əlaçıdır. Digər qismi məlaçı olmayandır. Eynəklisi şagidlərin bir qismi oğlandır. Deməli eynəkli bir qismi oğlandsa Artı bir qismi nə olacaq? Hansı cins qalır? Qızdır. Qız şagidlərin bir qismi zərbəçidir. Tamam. Qızların da bir qismi zərbəçidir. Zərbəçi. Hı -hı. Yalnız bu məlumatlara əsaslanaraq sinifin şagidləri arasında şəhdəklərin hansının olduğu qəti olaraq deyilə bilər. Artıq bizə mütləqdən söhbət gedir. Əlaçı bir oğlan var, bilmirəm. Çünki şagirdlərin bir qismi deyir, oğlanların bir qismi demir. Eynəklili bir əlaçı var, bunu da bilmirəm. Çünki eynəklilər kissəyədir, oğlan və qızlara. Zərbəçi bir oğlan var, bilmirəm. Qızların bilsə, s zərbəçidir. Burdan mən nəticə çıxarda bilmirəm. Eynəklili bir qız var. Aha, bu düzdür. Niyə düzdür? Çünki mən dedim ki, eynəklilər eynəklərin bir qismi oğlandır. Bir qismi oğlansa, bir qismi də qızdır. Bu bir qisminin içəsində bir qız olacaq da, düzdür? Deməli bu D de bəndini mütləq şəkildə demək olar. Y bəndinə baxaq. Eynəklili bir zərbəçi bunu da təyin eləmək olmaz, çünki qızlar zərbəçidir. Mən bilmirəm bu qızların içərisində eynəklisi var, yoxsa yoxdur. Yəni yenə də D bəndi tamamilə doğrudur. Ən belə deyək də, tam olaraq nəticə nəyə çıxara bilirsə, qəti formada, nədən 100% əminiksə onu deyirik. Digərləri ehtimaldır, ola da bilər, olmay da bilər. Amma eynəklili bir qızın olması mütləqdir, çünki deyək ki, eynəklilərin bir qismi oğlandır, deməli digər qismi də qızdır. Keçdik 5-ci sualdan 6-cı suala baxaq. Deməli, Gülşən, Firuz, Bənövşə, Əkläm, Cəlilə adlı beş dostun 4-ü ingilis dili, 3-ü rus, 2-si fransız, biri isə alman dilində danışa bilir. Məlumdur ki, baxaq. Məlumdur ki, 4-ü ingilisdir, 3-ü rusdur, 2-si fransızdır, biri isə almandır. Bunları yazaq, belə qalsın. Hər bir dost 2 dil bilir. Hıh. -hı. Bənövşə ingilis dilini bilmir. Yaxşı. Rus dilini bilən dostların hər biri ingilis dilində danışa bilər. Bizimkilər kim idi? Bənövşə, firuzə, Gülşən, bənövşəni ben, qeyd edəmədim. Hı, Hı. Əkrəm, Jalə. Bənövşə nə edir? İngilis dilini bilmirdi. Yaxşı. İngilis dilini belə deyilir bilmir. X qoyaq bunun üstündən. Hər bir dost ən azı iki dil bilir. Yəni hər məənazı iki dil bilir. Sonra belə bizə deyir, rus dilini bilən dostların hər biri ingilis dilində bilir. Biz də bilirik ki, rus dilini Bənöşər üstünə bilmirsə, ingilis dilini bilmirsə, deməli rus dilində bilmir. Çünki birini bilən digərini də bilməlidir. Mhm. Deməli, Bənöşə hansı dilləri bilə bilər? Fransız və Alman. Deməli, alman dilində bir nəfər oldu, bir dil bir nəfər olduğuna görə alman dilini artıq bitirdilər. Fransızdan da biri tapıldı, qaldı biri. Rus və ə, ingilis dillərinisə artıq təyin eləyəcəyik. Gülşən və Əhkram eyni dilləri bilirlər. Eyni dilləri bilməsi üçün hansı qaldı? Rus və ingilis dili qaldı. Çünki Frans, alman dilini təyin eləmişik ki, anam alman dili bənövşəndir. Fransızın da biri bənövşəndir. Əkram və Gülşən iki nəfər olduğuna görə ki, eyni dili bildiyinə görə fransızı verə bilərik. Çünki fransızdan bir dənə boş yer qalıb. Deməli Əkrəm və Gülşən hər ikisi ingilis və rus dillərini bilirlər. İngilis və rus dillərini bilirlər. Yerdə qaldı Firuze və Jalə, bunlardan da biri ingilis dilini, rus dilini bilə bilər, biri də ingilis dilini, rus ingilis dilini və fransız dilini bilə bilər. Mətnə əsasən kimlərin bildiyi hər iki dili Dəqiq tapmaq mümkündür. Sualımız bax budur. Dəqiq tapma. Hər iki dili dəqiq tapmaq mümkündür. Biz kimi tapmışıq burada? Bənövşəni tapmışıq, əkrəmi tapmışıq və gülşəni tapmışıq. Baxacağıq. Gülşə bənövşə, əkrəm, E variantı. Altıda olacaq cavab, E variantı. Doğrudur. Yəni digərlərinə baxmırıq heç, yəni çünki bu üçün mütləq şəkildə tapmışıq. İnşallah sualların davamının izahı ikinci videoda olacaq. Artıq bu videoda yer qalmadı buda sağollaşıırıq ikincisini çəkib göndərəcəm